1 yanvar 2025-ci il tarixindən etibarən psixiatrlar üçün təlimat yenilənir. Şəxsiyyətin spesifik pozuntularının diaqnostikası və müalicəsi üçün Rusiya Səhiyyə Nazirliyinin klinik tövsiyələrində digər müalicə bölməsinə elektrokonvulsiv terapiya, cəmiyyətdə elektroşok, cəngi olma kimi bilinən üsul əlavə edilib. Sənəddə bu metodun bəzi ağır depressiya hallarında istifadəsi tövsiyə olunur. Bu qərar Rusiyada kütləvi müzakirələrə səbəb olub. Sosial şəbəkə istifadəçiləri Google yuvası üzərində uçarkən filmindən və digər psixi xəstələrə işgəncə verilən bədii filmlərdən ürək ağrıdan səhnələr paylaşıb etiraz edir. Təlimatda deyilir ki, pasiyentə mümkün müalicə üsulu kimi elektroşok, yəni cəng olma haqqında onun riskləri və faydaları barədə ətraflı məlumat verilməli, xəstədən yazılı razılıq alınmalıdır. Müstəsna hallarda elektrokonvulsiv terapiya xəstənin razılığı olmadan tibbi komissiyanın qərarı ilə həyata keçirilə bilər. Azərbaycan Psixiatriya Assosiasiyasının prezidenti Nadir İsmayılovdan Rusiyada qəbul edilən təlimata münasibət bildirməyini xahiş etdi. 1985-ci ilə qədər çox geniş tətbiq olunurdu. 1985-ci ildə hələ SSRİ vaxtı bir əmr çıxdı, bir neçə müalicə vasitələrinə biraz nəzarət qoydular. Həkim komissiyasının qərarı ilə o müalicələr aparıla bilər. Ancaq müasir həkimlər belə qərar qəbul elədi ki, qadağandır. Eyni zamanda insulin müalicəsini, sulfazin müalicəsini dayandırdılar. Müalicəvi təsiri var, ancaq çox hallarda yox. Ancaq o müalicənin müsbət cəhəti də var, mənfi cəhəti də var. Müsbət cəhəti ondan ibarətdir ki, bir çox ağır xəstələri vəziyyətdən çıxardır. Ancaq bəzi hallarda əks təsir də eləyir. Xatırladaq ki, elektrokonvulsiv terapiya, elektroşok və ya cəng olma baş beyinə elektrik cərəyanın təsiri zamanı süni gic olmaların törədilməsidir. Depressiyalar zamanı bu müalicəyə göstərişlərə xəstənin somatik vəziyyətini pisləşdirən yüksək intihar təhlükəsi, psixotik depressiya, dərin həssaslıq və ya antidepressant qəbulunun çətin keçirilməsi pasientin şəxsi istəyə aiddir. Cəng olmanın əlavə təsirlərinə ürək bulanması, baş və əzələ ağrıları, hipostezia aiddir. Bundan əlavə, sümük əzələ travmaları, dişlərin zədələnməsi, mialgiya, ürək damar pozuntuları, koqnitiv funksiyaların qısa müddətli pozuntusu kimi hallarda qeydə alınır.